Salam. Bizim bugünkü mövzumuz informatika və informasiyadır. Biz bu mövzu üzrə informatika nədir, informatika elminin tarixi və yaranma səbəbləri, informasiya nədir, eyni zamanda verilən, bilik və informasiya haqqında məlumat əldə edəcək və onların bir-birindən fərqli cəhətləri nədir, onları öyrənəcək, duyğu üzvləri və informasiyanın növləri haqqında məlumat əldə edəcək. İlk növbədə gəlin öyrənək görüm informatika nədir. Burada da qeyd etdiyim kimi, informatika informasiyanın xassələrinin, əldə olunmasının, saxlanılmasının, ötürülməsinin və emalının üsul və vasitələrini öyrənən elmdir. Qısaça belə deyə bilərik, informasiya xassələrini və proseslərini öyrənən elmdir. Burda yuxarıda qeyd etdiyim informasiyanın saxlanılması, ötürülməsi, emalı, bunlar hamısı birlikdə informasiya prosesləri adlanır. Ona görə biz informatika nədir sualına informasiya xassələrini və proseslərini öyrənən elmdir cavabını verə bilərik. İnformatikanın tarixi haqqında nə deyə bilərik? Ümumiyyətlə informatika termini ilk dəfə 1957-ci ildə Alman alimi Karl Stenberg tərəfindən istifadə edilmişdir. Daha sonra bu termin 1962-ci ildə fransız dilində və sonra isə ingilis dilində də istifadə edilmişdir. Və informatika fəndinin tədrisinin də bir tarixi var. İlk dəfə 1985-ci ildə və 1 sentyabr tarixində keçmiş SSRi və eyni zamanda Azərbaycan SSRi Um təhsil məktəblərində bu fən tədris olunmuşdur. Və bu fən ilk dəfə 9-cu sinfdən başlayaraq tədris olunmuşdur və fəndin adı İnformatika və hesabılma texnikasının əsasları idi. Bu fəndin e, müəllifləri isə, yəni dəstəyin müəllifləri isə Andrey Petrovic Yerşov və Vadim Makariyevic Monoxov olmuşdur. Ümmiyyətli informatika elminin yaranmasına başucaq səbəb kompüterlərlə bağlı olmuşdur. Çünki kompüter texnikasının tətbiqi bizim daha ə, belə deyək də ə, uzun tələb edən işlərimizi daha rahat formada avtomatlaşdırmaqla etməyə imkan verirdi. Biz ə, bundan əlavə informatika sözünə diqqət yetirsək, görərik ki, bu söz iki terminin birləşməsindən yaranmışdır. Gördüyünüz kimi şəkildə də burada qeyd etmişəm. İnformasiya sözündəki info və avtomatika sözündəki matika hissəsi birləşərək informatika termini yaranmışdır. Deməli burdan biz nə nəticə əldə edirik? Bu informatika informasiya ilə avtomatik iş anlamını verir. Yəni biz informatika fəndi vasitəsilə nə öyrənirik? Müəyyən bir informasiya əldə edirik və əldə etdiyimiz informasiyanı praktiki olaraq kompüterlər üzərində tətbiq edirik. Hətta bəzi ingilis dili ölkələrində informatika əvəzinə computer science, yəni kompüterlər haqqında elm terminindən də istifadə olunur. Ona görə informatika fənnində kompüterin çox böyük rolu var. İnformatika fəndi əslində özü də bir müəyyən bir elmi istiqamətlərə ayrılır. Məsələn, biz bu gün nəzəri informatika istiqamətində danışırıq. Məsələn, nəzəri istiqa informatika istiqamətində nələr daxildir? İnformasiyanın nəzəriyyəsi, kodlaşdırma nəzəriyyəsi, riyazi məntiq, avtomatlaşdırma avtomatlar nəzəriyyəsi və s. Bunlar hamısı nəzəri informatikağa aiddir. Məsələn, hesablama texnikası var. Bura nələr daxildir? Kompüter, e, fərdi kompüterlər, kompüterlərin quruluşu, kompüter şəbəkələrinin quruluşu, eyni zamanda e, onların hissələri və s. Bunları biz hesablama texnikası bölməsində öyrənirik. Sonra alqoritimləşdirmə və proqramlaşdırma var ki, bura nələr daxildir? Alqoritimlər, proqramlar, proqramlaşdırma dilləri. Bunlar hamısı bu bölməyə daxildir. Sonra tətbiqi informatika bölməsi var ki, biz burada artıq tətbiqi proqramları öyrənirik, informasiya sistemlərini öyrənirik. Süni intellekt bölməsində isə biz obrazların tanınması, nitkin anlaşılması, maşın tərcüməsi, bu tipli mövzular artıq süni intellekt istiqamətinə aiddir. Və ə, biz əvvəlki slaytta da qeyd etdiyimiz kimi, informatika termini iki terminin birləşməsindən yaranmışdır. İnformasiya və avtomatika və bu ə, informatika termini informasiya ilə avtomatik iş anlamını verir. Ona görə biz bugünkü mövzumuzda informasiya haqqında da məlumat əldə edəcəyik və gəlin öyrənək görüm informasiya nədir. İnformasiya latın dilində informatio sözündən götürülüb və mənası məlumat, ifadə, izah deməkdir. Yəni əslində bu termin informatika da ilk olduğuna görə ona tərif verilmir. Yalnız izah edilir. Məsələn riyaziyyatda çoxluq, nöqtə, xətt. Məsələn fizikada fəza, cisim kimi müəyyən bir anlayışlar var. İnformasiyada məhz belə bir anlayışlardan biridir. İnformasiya e, burada da qeyd etdiyim kimi bizə yaşadığımız aləmdə istiqamətlənməyə kömək edən bir məlumatlardır. Məsələn, televiziyadan, internetdən, kitablardan, bir sözlə ətraf aləmdən aldığımız bilgilərdir. Və e, çox vaxt praktikada buna da diqqət yetirməliyik. İnformasiya verilən və bilik. Bu sözlər arasında çox incə bir e, fərq var. Və praktikada çox vaxt informasiya əvəzinə verilən və ya bilik sözlərindən də istifadə olunur. Ona görə biz bu gün informasiya ilə yanaşı verilən və biliyin nə olduğunu öyrənəcəyik və bu terminlər arasında olan incə fərqi aydınlaşdıracağıq. Gəlin ilkin olaraq verilən nədir onu öyrənək. Əslində verilən də hər hansı bir məlumatlardır. Biz bundan əvvəlki slaytta onu qeyd etdik ki, informasiya da bir məlumat, ifadə, izah mənasını verir. Bəs verilənlə informasiyanın fərqi nədir? Verilənin mənası olmaya da bilər. Yəni mənasının olub-olmamasının elə də əhəmiyyəti yoxdur. Məsələn, hər hansı bir kodlaşdırılmış informasiya verilən ola bilər və yaxud da ki biz hər hansı bir kitabdən müəyyən bir simvollar yığını görürük. Məsələn, burada qeyd etdiyim kimi dırnağın içində. Və biz bu simvollar sətrinə baxırıq. Heç bir məlumat əldə etmirik. Və yaxud da bu simvollar sətri bizim üçün heç bir məna kəsb etmir. Bu bizim üçün sadəcə veriləndir. Bəs verilən nə zaman informasiyaya çevrilir? Əgər biz bu simvollar sətrinə baxıb oradan bir məlumat əldə edə biliriksə, Bu bizim üçün bir məna kəsb edirsə, artıq bu simvollar sətiri veriləndən çevrilir informasiyaya. Məsələn, burada qeyd etdiyimiz simvollar sətiri var, bu rəqəmlər yığını. Bu, ə, məsələn, biz buna baxıb ə, öyrənə bilərik ki, yəni ən azından özümüz üçün müəyyən edə bilərik ki, bu hər hansı bir şəxsin doğum tarixi də ola bilər, ki, hər hansı bir malın kodu da ola bilər. Məsələn, burada 19091989 kimi baxsaq, müəyyən edə bilərik ki, bu hər hansı bir şəxsin doğum tarixidir. Həmin şəxs 19 sentyabr 1989-cu ildə doğulub. Deməli, biz bu simvollar sətrinə baxıb özümüz üçün bir məlumat əldə etdik. Bu artıq bizim üçün oldu informasiya. Yəni burada da qeyd etdiyim kimi, informasiya hər hansı bir məna daşıyan veriləndir. Verilənlərin informasiya olması üçün onları anlamaq və dərk etmək lazımdır. Bu isə yalnız insana məxsus olan bir şeydir. Əgər məlumatı alan insan onun yazıldığı dili bilirsə, həmin məlumatın mənasını anlayırsa, deməli verilən onun üçün artıq bir informasiyadır. Bəs bilik nədir? E, deməli biz verilən və informasiyanı bir-birindən ayırdıq. Bəs bilik nədir? Bunu indi öyrənəcəyik. Əgər biz aldığımız müəyyən bir verilən üzərinə, verilənə baxırıq və orada həmin verilən bizim üçün bir məna kəsb edirsə, biz o veriləndən bir informasiya alırıqsa, bir məlumat alırıqsa, bu bizim üçün olur bir informasiya. Biz aldığımız informasiya üzərində müəyyən qayda əsasında əməliyyatlar aparırıqsa, artıq bu bizim üçün çevrilir bir biliyə. Yenə bu simvollar sətrinə baxaq. Burada da qeyd edildiyi kimi, deməli biz baxırıq bu simvollar sətrinə. Bunu artıq özümüz üçün bir informasiyaya çeviririk ki, bu kiminsə doğum günüdür. Həmin şəxs 19 sentyabr 1989-cu ildə doğulub. Və biz e, bu simvollar sətrindən informasiya alırıq. İndi bunu necə biliyəcəyik? Məsələn, biz onun həmin şəxsin doğum ilini biliriksə, həmin şəxsin yaşını da hesablaya bilərik və bu yaşı müəyyən qaydalara əməl etməklə hesablayırıq. Bu zaman biz nə edirik? İnformasiyadan bilik əldə edirik. Və yaxud da başqa bir misal göstərə bilərik. Həmin şəxsin yaşını hesablayırıq və bilirik ki, bu şəxsin yaşı 18-i keçib. Deməli, həmin şəxs 18 yaşdan yaşını keçdiyinə görə seçkilərdə iştirak edə bilər. Deməli yenə biz seçkilərdə iştirak etmək qaydasından istifadə edərək, yəni bu haqqda məlumat bilərək 18 yaşdan yuxarı vətəndaşların seçkidə iştirak edə bil biləcəyi haqqında birikdirdi etdik. Deməli biz informasiyanı sonra özümüz üçün müəyyən qaydalara əməl etməklə biliyə çevirə bilərik. Deməli bundan əvvəlki slaytlarda biz informasiya haqqında məlumat əldə etdik. Bəs e, biz dedik ki, ətraf aləm haqqında biz informasiya alırıq. Televiziyadan, internetdən müəyyən bir informasiyalar alırıq. Bəs burada belə bir sual, sual ortaya çıxır ki, biz informasiyanı ətraf aləmdən necə alırıq? İnformasiyanı ətraf aləmdən almaq üçün bizə duyğu üzvləri kömək edir və hər bir insanın beş duyğu üzvü var. Bunlar hansılardır? Şəkildən də gördüyünüz kimi göz, qulaq, burun, dil və dəridir. Deməli biz bu beş duyğu üzümüz vasitəsilə ətraf aləmdən informasiya ala bilərik. Və informasiyanın növləri var. Əslində informasiyanın növləri ilə duyğu üzüvləri bir-biri ilə əlaqədadır. Məsələn, biz hər hansı bir duyğu üzümüz vasitəsilə informasiya alırıqsa, informasiyanın növü də buradan formalaşır. Gəlin indi burada diqqətlə fikir verək. Məsələn, gözlər vasitəsilə alınan informasiya. Əgər biz göz duyğu üzümüzdən istifadə edərək informasiya alırıqsa, bu vizual və yaxud da görmə informasiyası adlanır. Bu artıq informasiyanın bir növü oldu. Qulaq vasitəsi ilə qəbul olunan informasiya səs informasiyası adlanır. Burun vasitəsi ilə alınan informasiya qoxu informasiyası adlanır dil vasitəsilə alırıqsa, informasiyası bu dad informasiyası adlanır. Dəri vasitəsilə, yəni buna toxunmaqla da deyilir. Toxunmaqla, yəni hər hansı bir əşyaya, hər hansı bir cisimə toxunmaqla aldığımız informasiya olur taktil informasiya. Yəni gördüyünüz kimi, informasiyanın növləri duyğu üzvlərindən formalaşır. Duyğu üzvlərimizə görə informasiyanın beş növü ortaya çıxdı. və başqa bir e, burada qeyd edilən e, fikirlərə nəzər yetirək. Deməli, insanın aldığı informasianın demək olar ki 90 faizi görməkləndi. Təxminən 9 faizi eşitməkləndi və qalan 1 faizi digər duyğu üzvlərinin arasında bölüşdürülür. Yəni insanlar daha çox görməklə informasiya ala bilər. Amma bu o demək deyil ki, biz digər duyğu üzvlərimizdən istifadə etmirik. İnsan bütün duyğu üzvləri vasitəsilə informasiya ala bilər. Hətta belə bir şey ola bilər. Bir informasiyanı bir duyğu üzvü yox, bir neçə duyğu üzvümüz vasitəsilə ala bilərik. Məsələn, ola bilər ki, bizim bir duyğu üzvümüz vasitəsilə aldığımız həmin informasiya bizə kifayət etməsin dəqiq olmasın. Artıq o zaman biz digər duyğu özüvlərimizdən də istifadə edəcəyik. Məsələn, hər hansı bir qaranlıq otaqda insan əşyanı gözlə görə bilmir. Bu zaman həmin əşyaya toxunmaqla onun formasını, ölçüsünü öyrənə bilər. Deməli biz burada artıq taktil informasiya, yəni toxunmaqla informasiya əldə edirik, görməklə görmək olan informasyadan əlavə. Və e, burada yazılanlara diqqət yetirsək, e, insanın aldığı informasiya onun əvvəlki həyat təcrübəsindən və ilkin biliklərindən və eyni zamanda informasiya alarkən istifadə etdiyi alət və vasitələrdən asılı olur. Bu nə deməkdir? Biz əslində ətraf aləmdən informasiya alırıq, amma aldığımız informasiya bizim üçün hər şey yeni olmur. Tutaq ki, biz vurma cədvəlin və ya hələ Azərbaycan əlifbasını bilirik. Əgər biz bunu biliriksə, yenidən hansı qarışdırma cədvəli və Azərbaycan əlifbası çıxırsa, bu bizim üçün artıq yeni informasiya olmur. Ancaq hər hansı bir vurma cədvəlini, Azərbaycan əlifbasını yeni öyrənən şəxs üçün bu artıq informasiyadır, yəni yeni informasiya olacaq onun üçün. Bir də informasiyanı biz ətraf aləmdən düzdür, duyğu üzvlərimiz vasitəsilə alırıq. Amal aldığımız informasiya çox zaman duyğu üzvləri vasitəsilə daha doğrusu, alınan informasiya həmişə dəqiq olmur. Ona görə biz informasiya alarkən artıq alətlərdən, müxtəlif cihazlardan istifadə edirik. Məsələn, xəttqəş, tərəzi, termometr, mikroskop, kompas, kompüter və s. Deməli, tutaq ki, biz hər hansı bir əşyanın çəkisini görməklə dəqiq deyə bilmərək ki, bu əşyanın və ya da bu ərzağın çəkisi nə qədərdir. Am onun tərəzidə ölçməklə onun haqqında daha dəqiq informasiya əldə edə bilərik. Deməli biz bu gün informatika və informasiya haqqında ilkin bilikləri öyrəndik. Artıq gələcək dərslərimizdə informasiyanın xassələri, prosesləri, təqdim edilmə forması haqqında geniş məlumat əldə edəcəyik.